Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında Hökməli qəsəbəsində həyata keçirdikləri növbəti tədbirlər nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 5 nəfər saxlanılıb. Əməliyyat zamanı həmin qəsəbədə yaşayan Cəmaləddin Alxasov, Aydın Eyvazov, Samir Mustafayev, İldar Nəbiyev və Fərrux Əskərov tutulublar. Onların üzərində şəxsi axtarış aparılan zaman hazır bükümlər formasında satış üçün qablaşdırılan narkotik vasitə heroin və psixotrop maddə metamfetamin aşkar edilib. Saxlanılan şəxslər Hökməli və ətraf qəsəbələrdə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduqlarını bildiriblər. Tanımadığım bir şəxsən pati almışdım. 45 manata. Mənim Mustafa Əfsanım Ramizoğlu, Qovu sakini. Bu günləri Hökməli qəsəbəsində polislər tərəfindən yaxalandım. Üzərimdə pati aşkar olundu. Nəbiyev Eldar, Şahverdiyə oğlu. Tanımadığım şəxsini almışam, öz istiladam, simpatanın Qobu polis tərəfindən hoşum tutulmuşam, üstümdə aşkarlanıb. Faktlarla bağlı Qobu polis bölməsində toplanan materiallar Abşeron rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Əməliyyat istintak tədbirləri davam etdirilir.